Beynəlxalq Mətbuat Mərkəzində Akşin NMMC-nin təsisçisi və direktoru Nisbət Fərhadova və nümayəndəsi Tahir Xanaliyevin iştirakı ilə mətbuat konfransı keçirilib. Konfransda çıxış edən şirkət rəhbəri vəkil Tahir Xanaliyev artıq bir ilə yaxındır ki, Maliyyə Nazirliyinə etdikləri müraciətlərə obyektiv baxılmadığını dedilər. Onların bildirdiyinə görə Azərbaycan Respublikasında sahibkarlığın inkişafına mane olan insarçılıq və digər qanunsuz halların aradan qaldırılması, ölkəmizdə azad bazar iqtisadiyyatının təşəkkül tapması və sahibkarlığın inkişafına yardım göstərilməsi ilə bağlı bütün dövlət orqanlarına və Azərbaycan Respublikasının prezidenti tərəfindən göstəriş verildikdən, eləcə də Azərbaycan Respublikasının prezidentinin 21 dekabr 2015-ci il tarixli fərmanı ilə tütün məmulatlarının və alkoqollu içkilərin ixalına və istehsalına icazə verən xüsusi razılıqlar ləğv edildikdən sonra Akşin NMMC Cənin təsisi və direktoru Nisbət Fərhadov tərəfindən tütün məhsulunun ithalı üçün aksiz markası verilməsi xahişi ilə Azərbaycan Respublikası Maliyyə Nazirliyinə ərizə ilə müraciət edilmişdir. Fevral ayının əvvəllərində prezident aparatına getmişəm. Çünki uzun müddətdir Azərbaycanda monopoliya öz kökünü salmışdı. Mənim narahatlığım olduğuna görə prezident aparatına getmişəm. Qəbul şöbəsinə ərizə yazıb, qəbul şöbəsinə daxil olmuşam, məni qəbul ediblər. Mən öz sahibkarlıq fəaliyyətimi, yəni sahibkar olduğumu bildirmişəm. Belə bir işlə məşğul olmaq istədiyimi demişəm ki, mən Neymandan tütün gətirəcəm. Önlədə aksiz markaların verilməsindən dair. Mən Neymandan müqavilə bağlamaq istəyirəm. Bu müqavilənin ağırlığı var. Yəni bu müqavilə bağlananda mənim üzərimə öhdəçilik düşür. Küllü miqdar öhdəçilik üçün. Yəni 5 milyon dollar mənim üzərimdə öhdəçilik olacaq. Birdən sizdə monopoliya olar, verməzsiniz, mən rahat eləyərsiniz. Yəni aksiz markalar ölkədə olmadığım bəhanə gətirərsiniz. Yəni neçə illərdir, yəni 35-40 ildir onlar bu işlə məşğul oldu monopoliya. Çünki kömürlüklə işlətdiyimə görə məlumatım var. Yəni bunu gətirmə monopoliyadır, bunu eləmə monopoliyadır, onu eləmə monopol. Bu söz mənə dedim çox tanış bir sözdür. Dedi, yox sahibkar xanım, bizim prezidentimiz fərman verib, biz o fərmanın qabağında baş əyirik. Gedin, Allah xeyir versin, müqaviləsi bağlayın, gəlin. Müqaviləni təqdim edin, sənəd dəvizi, hüquqi sənəd dəvizi təqdim edin, yoxlayacaq, qaydasında olsa qəbul edəcək, 5 gün müddətində sizi aksiz markalarına təmin edəcək. Mən çox belə rahat Maliyyə Nazirliyindən çölə çıxaraq sevincimi bilmirdim ki, necə bölüşüm, yəni bizim prezidentimizin fərmanına belə bir hörmət qoyurlar. Getdim Maliyyə Nazirliyinə ki, bəs mən telefonumu qoymuşam sizdə. Bəs necə oldu? Dedik, valla xanım, biz sizə bir söz deyəcəyik. Bəs bizim aksiz markalarımız var idi, biz onu artıq Naxçıvana verdik. Aksiz markalarımız qutardı. Dedim, axı, mən ondan qabaq sizə müraciət etmişim, Naxçıvan indi sizə müraciət edib. Yox, onlar uzun ildir bu işlə məşğuldur, biz onlara verdik. Siz təzəsiniz, siz gözləməlisiniz. Bundan sonra bir çox adiyyatı instansiyalara müraciət etdiklərini deyən şikayətçilər hərəkətsizlikdən və işin qeyri-obyektiv aparılmasından narazı olduqlarını bildirdilər. Mən xahiş edirəm, mənim danışdıqlarım, mən prezidentimizdən xahiş edirəm. Çox xahiş edirəm, qoy mənim səsimə səs versin. Mən sahibkarla onunla görüşmək istəyirəm. Mənim sahibkar hüququm belə məhv olmasına yol verməyəcəm. 3-4 dənə monopolistin əli ilə Samir Şərifov. Elə bir qanun pozğuntusu eləyib ki, yəni Azər Bayramov deyir ki, biz hazırlamışıq, sizə aksiz markalar paylanılıb, nazirimiz vermir. Yəni bunu faktla danışıram, amma sözlə yox. Yəni qadınam da bəlkə deyərsiniz ki, nəcə deyim, yəni üzərinə də deyə bilərəm. Məni üst tutub göndəriblər ki, hara? Deyirlər, get Kamaləddin Heydərovun monopoliyasında olan bir siqaretdir, bunu mənə nazirin köməkçisi deyir. Get ondan icazə al, mən Kamaləddin Heydərova telegram vurmuşam, bir ay olar. Onların mavinlə görüşmüşəm, nömrəsi də var. Telefonla da görüşüb, özümdə getmişəm. Özləri də məni axtarıb. Onlar deyib ki, onlar yalan danışır. Bizə birbaşa, yəni bu lazım olmayan bir şeydir. Bizim əlimizdə olmayan bir şeydir. Sizə aldadılar xanım. Kamaləddin mənim belə bir şey eləmir. Xanım, sizə uğurlar arzulayıram. Bir də heç nədən qorxmaq lazım deyil. Mən mübarizə Bəli. Xalqı köməyə çağırır. Bəli. Mən də prezidentimi köməyə çağırıram Çətin hanım da gəlsin kömək eləsin. Sahibkar xanıma.